Kinonu sevən, onun bugünüyle maraqlanan herkesi verilişimizdə hoş gördük. Qarabağ müharibəsində şəhid olan, əlil qalan qohumlarım var. Torpaqlarımızdan didərgin düşmüşük. Bir insanın illər ərzində qurduğu, yaşadığı evində yadların yaşaması dəhşətdir. Amma elə müharibənin özü də böyük bir faciədir. Bu sözlər gənc rejissor Amil Məmiyevə məxsusdur. Və bugün də kino bugünün qonağı məhz gənc rejissor, bir çox beynəlxalq kino festivalların iştirakçısı Amil Məmiyevdir. Xoş gördük. Xoş gördük, çox sağ olun. Amil Məmiyev 1989-cu ildə Laçında anadan olub. 2012-ci ildə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin rejissorluq fakültəsini bitirib. 2013-cü ildən 2015-ci ilədə Ümumrusiya Dövlət Kinematografiya İnstitutunun kinorejissorluq və kinodramaturgiya fakültəsində 2 illik ali kursda təhsil alıb. Lentə aldığı qısa metrajlı filmlər milli və beynəlxalq festivalların iştirakçısı və qalibi olub. Kör Koranə, Bircə Saat, Neft Şəhərinin Sakini, Qarabağ filmlərinin ssenari müəllifi və rejissorudur. Amil, bildiyim qədər sən məktəbi bitirməyinə 2-3 ay qalmış bu peşəni seçdin. Yəni bundan öncə kim olmaq istəyirdin və necə oldu ki, kinoya gəldin? Mən ilk öncə Laçın şəhər bir saylı orta məktəbimi bitirdim. Bitirməyə yaxın dediyiniz kimi hansısa bir ixtisas seçməli idim. Amma ona kimi bir 2 il müddətində iqtisadiyyat üzrə hazırlaşmışdım. Amma axırıncı kurslara yaxın, axırıncı daha doğrusu siniflərə yaxın istəyim artıq getdikcə görürdüm ki, kino istiqamətindədir. Yəni kinonu düzdür, yəni rejissorluğun o dərinliyinə vara bilmirdim, başa düşmürdüm, amma bu kinonun sehrini vizual da olsa ilk baxışdan hiss eləmişdim. Buna görə də kinonu seçməyimə də deyərdim 3 ay qalmış fikrimi dəyişdim. Yəni bu ixtisas üzrə verdim və şükürlər olsun Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinə qəbul olundum. Tələbəlik illəriniz necə keçib? Kimlə dərs almışsınız? Səhv etmirəmsə, Cəmil Quliyev də dərs keçib sizə. Bəli, bəli. Mən əslində kütləvi tədbirlər və tamaşalar rejissoruna qəbul oldum. Kino rejissorluğu təəssüf ki, düşə bilmədim. Amma demək olar ki, kino rejissorluq dərslərinin hamısında iştirak edirdim. Yəni, həm o dərslərə girirdim, həm bu birisi dərslərə. Sonradan ikinci kursdan sonra Cəmil Quliyev ilə tanışlığımız oldu və Cəmil müəllimin kino məktəbi var idi ki və mən orada demək olar ki 4-cü kursun sonuna kimi orada məşğul oldum. Hətta Cəmil müəllim öz evində belə bizi hazırlaşdırırdı və bu tanışlıqdan sonra demək olar ki kinoya münasibətim, kinoya olan sevgim daha da artdı və artıq başa düşdüm ki bu sahədə olmalıyam. İlk filminiz, yəni müstəqil formada rejissor kimi çəkdiyiniz ilk filminiz hansı olub? Nədən bəhs edirdi film? Elə ilk müstəqil filmim də elə bu kino məktəbində oxuduğum müddətdə oldu. İlk filmim dostum var idi, Ayşət Səfərəliyev. Elə onunla bir yerdə biz demək olar bütün ilk işlərimizi bir yerdə çəkirdik. İlk işim Kör Körən adlı film oldu ki həmin film, yəni ilk filmim oldu mənim. Ondan sonra isə Bircə Saat adlı film çəkdik. Yəni arasında olan məsafə çox az idi. Yəni bir neçə ay fərq eləyirdi. Və Bircə Saat filmi Azərbaycan Ailəsi Film Festivalı var, Azərbaycanda keçirilən. Orada ən yaxşı tələbə filmi nominasiyasında qalib oldu. Və deyərdim ki, o festivaldan sonra necə deyim, həvəsim daha da çox artmağa başladı. Thank you.
kişi nə danışırsan sən? Hə? Görsən bilmirsən ki, o mənim bir günlük qazancımdır. Hə? Hə, mən, o pulu mən bir saatə xərcləyərəm. Yaxşı, sonra danışarıq. Nəsə, şun var mənə. Beş tez elə, tələsirəm. Bax, gör nə çəkmişəm. Baxın, görmə ya. Sən də ləm şeyini şey çəkirsən, gələ. Ata, ha? Sən bir saatda nə qədər pul qazanırsan? Nədir ki? Sənə pul lazımdır. Nə salmaq istəyirsən? Heç, soruşuram. Ha, soruşursansa, sahada 50 manat. Bilirəm niyə soruşursan. Gələ. Gələ bu 5 manatı xərc deyərsən. Yaxşı? İşə tələsirəm, sonra deyərsən. Bu əlindəki nədir? Mənlə bircə saat qala bilərsən. Peşəni seçən bir çox insanların Moskva Rusiya Dövlət Kinematografiya İnstitutunun tələbəsi olmaq arzusu ilə yaşayır. Siz bu arzunu gerçəkləşdirmişsiniz. Necə oldu ki, bu institutda tələbə adını qazandınız bu institutda? İncəsənət Universiteti bitirəndən sonra yəni bilirdim ki, belə bir məktəb var. Yəni Ümumrusiya Dövlət Kinematografiya Universiteti dünyada yaranmış birinci kino məktəbidir. Və bir çox şeylərlə maraqlanırdım, imtihanlarla filan. Düzdür, incəsənəti bitirəndən sonra hərbi xidmətdə oldum, əskərlikdə oldum. Amma əskərlikdə də olanda ssenarilər də yazırdım, hekayələr də yazırdım və hiss eləyirdim ki, daha çox təhsilimi artırmalıyam, belə deyim. Və əskərliyi bitirəndən sonra elə 3 aydan sonra demək olar ki, getdim, imtihan verdim Moskvada və şükürlər olsun ki, qəbul da olunub. İki fərqli
ustaddan dərs almışsınız. Kimlər olub onlar və biri dokumentalistika üzrə püxtələşmiş rejissor idi, digər isə başqa bir sənətdə idi. Yəni onların fərqi və sizin gələcək bu yolunuzdakı rolu nədən ibarət olub? Müəllimim Vladimir Aleksiyeviç Fenchenko, dediyiniz kimi Rusiyada bog montaja deyirlər hətta, yəni montajın Allahı sayılır. Elə faktura baxımından da o tanrılığı var sanki onun fakturasında, belə deyim. İkinci masterim isə Denis Radimindir ki, bir çox müasir rus filmlərinin ssenaristi olubdu. Və bunlar da təbii ki, məni daha da ümidləndirirdi ki, bir rejissor kimi büxtələşməyimdə, necə deyim, hiss elirdim ki, daha da çox mənə kömək olurlar. Orada da bəzi kurs işlərim oldu, yəni kinonun əlifbasından tutmuş, ta ki, belə deyim, fəlsəfəsinə kimi bizi örgədirdilər. Neft şəhərinin sakini qısa metrajlı filmi də məhz həmin illər ərzində çəkmişsiniz. Nədən idi o film? Belə deyim, Neft şəhərinin sakini düzü əvvəl Bakıda çəkdik biz. Deyərdim ki, hələ qəbul olmamışdım. Çəkəndən sonra düşmüşdü Moskvada bir festivala ki, həmin masterlərimdən də biri həmin festivalda o filmi görmüşdü. Və imtihana da mən gedəndən sonra yəni bildilər ki, həmin filmin müəllifi mənəm və indi gəlmişəm. Böyük rol oynadı sizin əlinin üstə düşməyinizdə. Bəli, bəli. Film haqqında, səhv etmirəmsə, Neftlə rəsmlər çəkən bir rəssam haqqındadır. Necə olmuşdu tanışlığınız bu rəssamla? Düzü, belə deyim də, birinci adama nəsə bir ideya gəlir, sonra o ideya ssenari kimi olur, sonra isə nəhayət film şəklində olur. Yəni, Neft şəhərinin sakini də belə bir fikir formalaşdırmışdı məndə. Adın eşdəndə Sabir Çoproğlu adında bir rəssamdır, dediyiniz kimi. Artıq ssenarisini yazdım və tanış oldum. Çox sağ olsun ki, o da razılıq verdi. Bəlkə də Moskvaya daxil olmağımın səbəblərindən də biri odur. Yəni, kömək olmağının səbəbi də o idi ki, yaxşı film idi ki, imtihanda da məni tanıdılar ki, həmən filmin müəllifiyəm mən. Mən Sabir Çoproğlu 1956-cı ildə Borçalının, yəni Gürcüstanın Başkeçid rayonunda, indiki Dumanist rayonunda anadan olmuşam. Yine SSR dağılan vaxtlarda, demək ki, hər şey dağıldı da, itdi, rəssamlar öz yerindən, hərə bir yerindən. Mən də elə bir məcbur oldum ki, gələn Azərbaycana, Bakıya. Bura gələndən sonra bir xeyli müddət mənim üçün doğru çox çətin həyat tərzi başladı. Bura bunu əlaqədən mən fikirləşdim, nə eləyim, yəni bu Bakıyam, yəni Kərəşdim, birdən öz-özümə ki, doğru Bakı Neft şəhərdir. Gedirəm dəniz qırağına, məsələ, orada gəlirəm. Sonra bu neft buqları görürəm, ardıca neft gölməçiləri görürəm. Orada neft gölməçilərdən nefti yığıram, oraya doldurub gətirirdim. Ondan gətirdim ömatanıma, yəni eksperiment edirlər, beş ilə göstərim mənim. 5 il, 6 il, yəni özüm işlədim, özüm üçün. Mənim məsələ mövzum Abşerondur, Abşeron neft buruqlarıdır, harada neft çıxır, Balxanıdır, Suraxanıdır, Ramanıdır. Yəni bir çox biləcəkdir, başqa neft yerlər ki, harada neft çıxır. Bunlar mənim əsas mövzularımdır. Mənim də həm Azərbaycandır, qədim Azərbaycan keçmişi, bugün və gələcək olan mənim üçün ən böyük mövzudur.
indi istərdim sizin peşəkar bir filminiz haqqında, yəni artıq bir sıra festivalların iştirakçısı və qalibi olan Qarabağ filmi haqqında söhbət açaq. Nədəndir bu film? Adı necə yaranıb? Bəs sizin özünüzün həmin o Qarabağdan olmağınız bu filmin yaranmasında yəqin ki, böyük rol oynayıb. Mən özüm Laçın şəhərindənəm, belə deyim. Sonradan 92-ci ildən məcburi köçkün düşmüşük Bakı şəhərinə. Yəni burada yaşayırıq. Qarabağ filmindəki demək olar bütün o süjetdəki olan bütün hadisələr bəlkə də özüm haqqındadır. Yəni oradakı qoca kişi, ata və oğul, iki qardaş, demək olar ki, öz bəlkə də öz ailəmdir. Yəni o qoca kişinin özü Vidadi Əliyevin oynadığı obraz deyərdim ki, babamın prototipidir hardasa və filmdə olan o yaşayış şəhərciyi belə deyim. Mən özüm də elə şəhərcikdə yaşamışam deyərdim ki, Ağcabədə də elə bir şəhərcik var. Düzdür, həmən qəsəbə deyil. Bir 5 il müddətində orada yaşamışıq. Filmin adı iki mənalıdır. Yəni adı necə yaranıbdır? Filmin adı Qarabağ, yəni həm Qarabağ region mənasındakı torpaqlarımız mənasında, həm də ki Qarabağ, yəni qara düyüm mənasındakı filmin belə deyim, əsas metaforalarından biridir məhz bu ki, Dilək ağacı var qəsəbənin kənarında və ora bağlanan bir qara bağlar var ki, və filmin sonunda da baş qəhrəman həmin o qara bağları açıb bir növ o dilək ağacını həmin o qara bağlardan azad eləmək istəyir. Yəni bu da böyük bir metaforadır ki, Qarabağın azad olunması kontekstində belə deyim ki, metaforadır. Və o qara bağları da açanda həmin o dilək ağacındakı cücərmiş çiçəkləri görür ki, və bu da özü bir simvolikadır ki, inşallah Qarabağımız tezliklə azad olunacaq. Biraz ehtiyatlı ol. Qoy kömək eləyim, yıxılarsan atan. Bıraxın, özüm yetəşəm. Bıraxın. Yaxşı gəldin, eyvallah. Yoxsa mən bu kişini üçün yola gətirə bilmirdim məhkəmə aparmağa. Əsas məsələ odur ki, ciddi bir şey olmasa, qalanı boş ver. Həmcə bəylə. Ay, salam mələkim, rejissor bəy. Salam mələkim. Çox sağ ol, siz nə tərsiz? Hə, o torpağı satdım, getdi. Yox, indi Bakıda deyiləm. Rana gəlmişəm, üstünə sağlıq. Biraz atam xəstələrim, onun yanına gəlmişəm. Sağ ol, çatdıraram. Salam göndərən sağ olsun. Hə, o torpaq 3-4 yarım. Bu ondan da yaxşıdır. Onu deyim ki, çox yaxşı yerdir. Gəl, gəl qucağıma. Gəl, gəl. Bu deyil, ora. Ora yox. Bağla bura. Bu budağa. Bu de, axı bağla görüm, bağa, ilməsindən keçir, bağla, bağla, çək sıx, ay sağ ol, sağ ol, sağ ol. Baba, ay baba, bəs bu ağacın meyvəsi olur? Bu həm də alma ağacıdır, mənim baba, amma meyvəsi çox az olur, olsa da yeyim. Film bir çox beynəlxalq kino festivallarında iştirak edib. Münsiflər heyəti tərəfindən necə qəbul olunurdu? Birinci iştirak edəcəyim festival Türkiyədə Rotary Film Festivalı oldu.
Orada düzdür, biz Ayaz Salayev'le, kinoşunas Ayaz Salayev'le iştirak elədik. Fəxri Qonaq qismində iştirak eləmişdik. Amma yenə də filmim orada nümayiş olundu, Türk tələbələrin qarşısında. Onlar yəni Qarabağ mövzusu ilə belə deyim, tanış oldular. Düzdür, məlumatlıdırlar çox, amma daha yaxından məlumatlandılar. Belə deyim. Bundan sonra olduğum film festivallarından Fəcr Film Festivalında iştirak elədik Talent Campus proqramı üzrə. Düzdür, orada yəni filmin nümayişi olmadı belə, amma tələbələr arasında müzakirələr, bir çox masterklasslarda iştirak elədim ki, İranın bir çox məşhur rejissorları var ki, Abbas Kiarostami, Əsgər Fərhadi, Məcid Məcidi, bir çox tanınmış İran rejissorlarının masterklasslarında iştirak elədim, onlarla yaxın ünsiyyətdə olduq. Bundan sonra isə Çində keçirilən birinci Asiya qısametrajlı filmlər festivalında filmim əsas proqrama daxil oldu və orada xüsusi mükafata layiq görüldü. Yəni beynəlxalq xüsusi mükafata layiq görüldü. Bu da Qarabağ filminin ilk mükafatı idi, yəni beynəlxalq aləmdə. Azərbaycanda Azərbaycan ailəsi film festivalında qalib olmuşdu ən yaxşı film üzrə. Amma beynəlxalq festivalda xüsusi mükafata layiq görüldü. Ondan sonra isə iştirak edəcəyim festivallar düzü, yəni çox filmlərə, çox film festivallara göndərilmişdim. Qarabağ mövzusu elədir ki, dünya festivallarında bəzi məhdudiyyətlər olur ki, belə deyim, Qarabağ mövzusu da həmin məhdudiyyətlərdən biridir. Yəni bu mövzunu elə şəkildə tanıtmaq, elə şəkildə vizual baxımdan vermək lazımdır ki, dünya ictimaiyyətini maraqlandıra bilsin. Ay oğul, sən də nahaq yerə bu boyda yolu durub gəldin. İndi də qaydasın. Gedək deyirsən, gedək. Amma özün də görəsən ki, mənim heç zadım yoxdur. Nətər yəni heç zadım yoxdur? Görmürəm nə günə çıxmısan. Baba, bəs sənin arzun var? Ay oğul, bu nə sual deyə verirsən? Görürsən, baban xəstədir, danışmağa heç şey yox. Ey, nəvəmlə işin olmasın. Onun babasına nə olub bəyəm, hə? Maşallah, top kimidir. Görürsən? Hə, mənim balam. Niyə yoxdur ki? Mənim arzum sizlərsiz. Şükür Allaha, ömür boyu nə istəmişəm, qismətim olub. Amma arzunu indi nəvənə desən, arzun yerinə yetməz ki babası, hə? Hə. Yox, ay oğul. Bu yaşdan sonra dayı mənim nə arzum olacaq? Bircə arzum öz el-obamı görüm, ölməyim. O bəs eləyər mənə. Film bayaq da qeyd elədiniz ki, sizin diplom işiniz olubdu. Müəllimlər, tələbə yoldaşlarınız tərəfindən necə qəbul edilmişdi? Arabov var, misal üçün, məşhur senarist var. O filmə, yəni çox gözəl rəy... Özdə filmin senaristi də özünüzə məxsusdur. Bəli, bəli. Çox gözəl bir rəy verdi ki, Qarabağ filmi haqqında çox gözəl rəy bildirdi, fikir bildirdi. Yəni, qiymət almağımda da həmən rəyin mühüm rolu çox oldu. Bundan başqa İranda film festivalında, Fəcr film festivalında olmuşduq. Orada da Sakurov var, Rusiyanın tanınmış rejissoru. Onunla da bəzi belə deyim, danışıqlar oldu filan. Və o da gördüm ki, filmi müsbət qəbul elədi, bəli. Bu da təbii ki, mənim üçün çox xoş idi. Üzərində çalışdığınız hazır ki, işlər maraqlı olardı. Yəni, yəqin ki, hər hansı bir filmə ssenari yazırsınız və nə haqda olacaqdı? Ümumi mövzuları nədən ibarət olacaqdı? Hal-hazırda bəli, ssenarilər üzərində işləyirəm. Yəni, ssenarilərin mövzuları da çox müxtəlifdir. Demək olar, çoxlu mövzular var. Həm sevgi mövzusu, həm vətənpərvərlik mövzusu, həm ailə məişət. Yəni, və inanıram ki, bu filmlər kağız üzərindən ekranlara çıxa biləcək və Azərbaycan tamaşaçısını kinoteatra
cəlb eləyəcək. Biz də kino bugün verilişinin kollektivi adına sizə yaradıcılıq işlərində uğurlar arzu edirik. Sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun.